İmtahan vaxtı ilk olaraq, yəni imtahana girəndə bir qədər insan həyəcanlı olur hamı kimi. Sadəcə olaraq sual kitabçası insanın qarşısına gələndən sonra tam həyəcan gedir. Yalnız oturub sualları işləyirsən. Sualları uğurla işləyəndə yəni, ümumiyyətlə həyəcan olmadı insanın. Sonra imtahana çıxdım, daha sonra ilk olaraq elə Xəzər kanalından Bebin vicdanı aldım. Yəni Xəzər kanalından yoxlayandan sonra, Xəzər TV-də yoxlayandan sonra, yəni sual kitabçasında olan 125 sual hamısı doğru idi. Yəni gözləyirdim, yəni cavabların çıxmağını gözləyirdim. Ola bilərdi ki, yəni kodlaşdırmalar da səhv ola bilərdi, amma yəni özümə əmin idim ki, sual kitabçasının hamısı düzdürsə 700 gələcək. Yəni. İndi hansı universiteti seçmək? Qarşıdakı məqsədim ilk olaraq yəni Qafqaz Universitetini seçmək istəyərdim. Qafqaz Universiteti hələ ki iki fakültəni yəni fikirləşirəm hələ ki sənaye mühəndisliyi və dünya iqtisadiyyatı. Çox güman yəni sənaye mühəndisliyini seçəcəm və burada da təhsilimi uğurla davam etdirmək istəyirəm. Yəni o sahəni seçməkdə məqsədiniz var mı? Sənaye mühəndisliyi yəni geniş bir məfhum anlayışıdır. Yəni geniş bir məfhumdur. Yəni oranı bitirdikdən sonra daha faydalı işlərlə vətənimə xeyir vermək istəyərdim.